Gəzəldən zaddan eləmə. Ama deyirsən axı meyxana istəyiblər də Meyxana məncə belə ayıb deyə biraz deyirlər şəhid var. Sonra deyəcəklər ki, bunlar şəhid var, oxuyurlar. Ona görə bilmirsiniz bunları. Şehitlerimize Allah rahmet eylesin. Yani orada Damara toxunan şeir. gözlerden kadar nur saçı beyran eyleyermiş. Gözler ne kadar nur saçı beyran eyleyermiş. Her bir aşığı özüne heyran eyleyermiş. Koyuyorum. Aşık öz canını kurban eyleyermiş. Yadımızdan çıxdı ona gülürük. Uşaqlar gülür ona görə. Ha, yo, Oldu. yadımdan çıxmadı. Burası bizdə balaca biraz naxoşdu. Arada bir öskürük verir de Allah şəfa versin. problem var. Allah saxlasın. Allah razı olsun. Mənim Ona elə görə. kızımın adı da Ləmandır. Allah saxlasın. Çox sağ olun qoşulduğunuza görə. Sağ ol. Allah senden de razı olsun Aleman Hanım. Sağ olun. Ay Allah, bu ne idi? Mehmet Allah hamd olsun. Şaşırdım müəllimə dedi. Geçin Koş mən dediyim bunu oxşarını. Gedi. Allah qıdırırdım lövhədə. Qaçaq Nəbi, özü nağıl danışanda çaşırdım. Getdi, Nəbi oradan gəldi. Sonra Nəbinin arvadı kim idi? Nigar. Müəllimə deyirdi. Dərsdən götürdüm bacı. Nadia, Nadia çox sağ ol. Həcər. Müəllimə deyirdi. Getdi. Bu ne day kardeş? Başa düşdüm. Allah şəfa versin. Yəqin giyinir lütdü. Yine Ləman xanım qoşuldu bizlə. Bizim niyə əlimiz zəhri Ləman xanıma dəvət gedir? Ləman xanımla yaxşı oynadı. Oynayacaq öz məsəl. Salamatçılıqdır. Necə? Salamatçılıqdır deyirəm. Yo. Yo. Heç nə. Heç bir şey. Qaşınmaq zad var belə alergiya belə zad. Cüncül var mı? Hiss olunur. Qaşımağını istəyirsiniz yoxsa? Gidişinlə məşğul ol da qaşımsa. Yeri. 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 Git yat. Çok sağ ol Canik. Eziyet çekiyor oraya. Ana bir gün daha. Sübirinde gelip üstüme. Ne oldu lan?
Buyurun. Vallahi yok. Ay Allah, sen kurban olum ay Allah. Nece söz? Nece söz deyirəm və çıxardıram. Dörddə oyun spama salır səhifəni. Az biri ilə gücünlə baş açıram. Dörddə nənədir? Miau! Qızı gördünüz? Öldüm az bu neydi? Allah, dəlixana. Dərsi və yaxşı oxumusam. O qədər yaxşı oxumuşam. Səhər dərsə gedəndə kitab alırdım, oxuya-oxuya gedirdim, yox oxuyuram. Müəllimə dərsə çağıranda oxudum, yerimdə əzbərlədim, lövhəyə çıxanda yadımdan çıxırdı. Buyurun ay qardaş. Salam Ləman, necəsiz? Ləman xanım deməyim də, durum sünüsünü, siz necəsiz, biz necəsiz? Ləman necəsiz, siz deyil, kim deyə bilərsiniz? Buyurun. Yaxşı olun. Yaxşı olasın. Oyun oynamırsınız, heç kimdən onu bildiyim, təklif də eləmirəm. Aha. Danışın, görək necəsiz, nətərsiz. Bayaq ki, meyxana deyən qardaşı niyə elə gülürdür? Mən bıraxdım, orada bir moment ona görə soruşuram. Yardı, yavaş çatmır. Elə mən bu əl oyuncağıyam. Danışın görə. Xəstəsən sən. Ay Allah. Tövbə başları çatmır bunlar. Sən də papuqay kimi nə deyirəm təkrarlama az nəslin kimi. Az. İbinə. Başqa şey bilməz istə təkrarlamaz. Dərsi də belə oxuma ağzımı cıracam. Tula. Nə va? Məzələnirlər də. Məzələnmək bilsən necə olur? Aparırsan qızı tünə minə. Hansız otelizada əlləşdirirsən, buraxırsan, atırsan, deyirsən məzələndim. Heç kəs heç kəsdən məzələnmir. Qoşuluruq, gülürük, danışırıq. Məzələnirlər də sənə. Çox sağ ol hədiyyə üçün. Şıntır. Dümsük. Nə olub? Bugün bazarımız alverim zəif oldu. Mənə qəşəng hədiyyələr atmadılar. Alverim zəif oldu bugün. Mənə bugün şiirsiz söz vermişlər. Şiir söz vermişlər ki, təzə şiir atacaq. Xeydir, mənə yəllərə atmadılar. Nə biraz yana zağınılar mən. Ay, verildi bir dəfə. Bir dəfə kiməsə inanmaq istədim. Kiməsə o da olmadı. Dörd ilə yaxın idi. Rəşad! Çox sağ ol. Ay, Allah. Rəşadın rəyinə qurba. Yazıq qışıq. Rəşad, iyi ki. Maaş saxlı özbə. Yazıq. Aleyküm. Oynayaq. Nə oynayaq? Oyun. Nə olub, ay bala? Niyə belə dərddi-dərddi uzanıbsan? Sən tayların bu dəqiqə diskotek uçurdur, ay bala. Nə olub sən? Oynayaq da, nə? Sən realda görmüşəm. Zeruşun az cündə gəlmişdi. Belə eləmə, tanıyıram səni. İstəyət oynayaq. Başa düşmədim, o necə danışmaqdır ki? Hədi, yaxşı da ekran qaydızadə eləyəcək ilə. Nə danışma, oyun oynamağa gəlmişim, mustaşmağa gəlmişim. Qamaqlıqdır, qaqa. Görmüşsən, görmüşsən. Yadımdan çıxıb tanımadım. Elə ekran... Elə niyə dalışmaqlar ki? Yox, deyirsən, səhər yalda görmüşəm, zəhər üçün az yəndə at oyun oynayıb. Dedən ki, görmüşəm, ləma yaddan çıxmışsan. Nə var ki, burada? Bu necə danışmaqdır? Oyun oynayaq. Oyun oynayaq. Yaxşı da yaxşı, oyun oynayaq. 60-am ki, oyun oynayaq. Oynayırıq da, qaqan. Hədə qaqan qurban olsun sən, oynayırıq da, nə deyirəm, oynayaq. Salam aleykum, necəsiz uşaqlar, xoş gəlmiş. Çıxardıram səni. Çıx çələ, hörmətsizliyə görə çıx çələ. Çıx çələ. Yaxşı. Mən çıxartmayım, çıx çələ. Başım atdı, bax, oca ağzım açılacaq, çıx çələ. Çıx çələ. Davay. Çıx çələ. Xiyar.
Çox şirinəm, çox dəcələm, amma əsəbləşəndə o deyiləm. Mənə bilirsiniz də xəsiyyətim. Allah kəssin. Mənə bəcə ərim ilə danışmıyor bir məndən. Vay, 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 buyurun. Kimə qatıldın mı? Fır, fır, fır. Tim Nazlı danışan. Nə tür çağız ərim? Əgələ başı ödənim, bir şey yazıb da, nə bilim. Kan yazdı. Sen kurban olum ay Allah. Sənə kurban olum ay Allah. Sənə kurban olum ay Allah. Sən bunların ki qıllanmamış heç biri qabağına, kızın qabağına çıxartma ay Allah. Kiminsə kızın məri kimi bədbəxt eləmə ya Rəbbim. Vida allanıb gedib bədbəxt. Bunlar nə yiyir, nə içir ay Allah. Al Allah. Ölkədə nə qədər ağılsız oğlan var ay Allah. Niyə bunlar belə oldu ay Allah? Cavan cavan uşaqlar niyə bu günə qaldı? Rəşad çox sağ. Niyə belə oldu ay Allah? Matişka, bu da səhərdən öldü. Siz də mənə bağışlayın. Gicdallahdır da bu. Mən 3 saatdır canlıdayam. 3 saatdır bunu bilə-bilə qoşmuram. 3 saatdır bəlkə 3000 dəfə istəyə atıb. Qoşulur qızın şəklini göstərir gedir. Üzürlü sayına, uca ağzım açı çıxır, əsəbləşirəm. Üzürü sayına. Dönə dönə üzür istəyirəm sizdən. Fucking you köpəy oğlu. Qızlar, Allah and olsun. Qorxuram ey, Quran and olsun. Sizin vaxtınız belədirsə, mən kim vaxtı necə olacaq görəsən. Yazıq uşaq. Az, özüm sənə ərə verəcəm, bildin? Məndən icazəsiz ərə gedəsən ağzımı cıraram. Cıraram ağzımı. Yəni, şir atmadılar bugün mənə. Çılmasa balasını atar düzdür. Namik. Əlində dinamik. Nə bilirsən, koca şalvarda elə olur. Arvadında çox olub. Əmdullah. What? Kaziol. Əsəbləşməyik. Anka, 32-dəyəm. Aa! 32-dəyəm arkadaşlar. Bəlkə 30-a düşəriz. 1800, evet. Bəzən mənə nə çatmır? Bəzən. Doğrudan düz deyiblər ki, kim neyinir özünə deyir? Qurana and olsun. O sözü kim deyib, həqq eləyib deyib. Oturmuşsuz da sakitcə. Niyə boynuvun dalını şişirdirsən ki? Qoy qalıb dana, qaydat şişir gəlir. Sən Allah, Allahdır sizi. Allah hər gün alıb, bugün 5 dəfə mənə qaydaşdırmış sizi, nonami. İnanmıram day. Rötlə bağla. Salam əleyküm. Əleyküm, qardır. Necəsiz xanım? Şükür. Tamamdır bu. Kim? Ləman. Ləman kimdir? TikToker. Axşamınız xeyir xanım, oynayırsınız? Oynayaq qədər. Necəsiz, sıvaysın? Abi, mənə sən... Allah, bil mənə sən mənədir. Sıvaysan? Tələbəyəm, sıvayam da. Okur, çox da olur. Burada mənim qız... Tələbəsən, Mahmud Söndür Şəhid var. Mahmud Söndür Şəhid var. Xəbərimiz yoxdur, biz Türkiyədə yaşayırıq deyə. Hə, anladım. Orada oxuyursan? Allah rəhmət olsun. Hə, orada oxuyuram, Türkiyədə oxuyuram. Hə, mən sizdən subay zat soruşana pis başa düşməyini, qardaş. Burada qızlara görə soruşuram, mənim qızlarım çox daxıldır sizlə. Başa düşdüm, başa düşdüm. Çürüyüm qalıblar. Dostlar, tıqlayın ekran. Ay, buyurun Allah, mənəsə. Bunlar... Nə olur? Evet, bunu sonra eski gördüm ama birinci bilmedim benim. Elə belə papud attım deyəsən. Hayır, bir ata ata getdim, baxdım, şey, yüzünüzü gördüm, tanış geldi. Görmüşəm sizi TikTok'da videolarınızı. Ləman, səni dəyişmərəm. Dəyişmə, mən Rəşad. Dəyişdik, amma. Mən tıxam. Bu da məşhur adam, bax. Kim? Yo, tanıysan. Görmüşəm, mən tıxam cora.
Nasıl lazımdı ya? Siliyoruz mu lan tel basıp? Orada sağ mısın sen? 3'e 4'e işte 16 D'ye gel. Ne yaşın var kardeş? 21. Sağ ol aşkım. 21? Hı hı. Aa bildim. Sizin ne yaşınız var? Benden 30. 30. Ya, 30. 30. Aa, hiç göstermişsiniz. Çok sağ ol, çok. Sırtı kamdan ona göre zaman kalmış. Valla, ben boşandım geldim tortuna qeyd elədim demiştim de bilirsen canlı da deyirəm. Rəşad çok sağ ol. Ha, ona göre ben ben yasa gidip gülen adamam. Ağlayan buram yastı. Angel çok sağ ol. Nedir? Yasa gidip gülen adamı. Yasa? Oldu bir Ruslan. Mərasim evi kardeş. Molla oxuyanda gülmək tutur. Hara geçsin sen? Hı? Hara geçsin? Hava mı var? Siliyoruz mu ya? Gözde dağınlık tarzını alarım. Açık çağırın. Otur ya ben. Ben de yapayım size işte. Orada bizden olur Türkiye'de. Mənim maraqlıdır orada bizde. Bizim sokulardan bizden yok tamam. Bizden yok ne? Azerbaycan'da diyeti var da bundan. Var. Predator enerji. Minerji şey nedir? Angel çok sağ ol hayatım. Enerji içkiler var. A, gösterme, göstermek şey olacak, ihlal yedir zanlı. Adları görəndə zanlı ihlal verir, hə. Reklam kimi qəbul edir. Çok olamam, çok ne deyik, kol duyublar. Öyle rüzgü olur. Sen art, eşitirsin hemen, sen üretikmesen deyilsin. Allah yine 34 dəfə canım da bu. İndi 50 idi, indi 34. Bugün nəsə mənə... Neyin adam bu cidə? Ha, bugün nəsə. Ne kadar sade, şirin otursan, özünü tatmasan izleyicin çok olacak. Ha, ben de yeni yeni başlamışam, canını zaten açırıb. Hmm. Burada kızlar yazıb ki, ne şirin oğlandı zaten. Çok sağ olsun. Ha, yaxşı, gəm bu. Tamam. Ben de bizim orası. Ben de belki de yanlış doğru. Rahim de çok sağ ol. Hediyeler için çok sağ ol inşallah. Çok sağ ol. Aa, bu kepka bana ne şey yaraştı. Bir tane de bir tane de. Böyle yakıştı diyorsun bir tane de. Böyle yakıştı. Kızlar şimdi size paltomu gösterdim. Gözlüyün. Palto gördüm yadıma düşüyor. Herkese salam, aleyküm. Hey. Ruslan. Çok interesting. Hoş geldiniz. Lemandan gelenler hoş geldi. Takip atanlar çok sağ olun. Az ne oldu? Gözünüzü biraz ağır aparın. 52 nefer oldu sanırım. Dersen şey manak kuskuraysın. Bu yüzden sen TikTok'tan başlayalım. İndize, Kabil'in dostundan canlıya girdi. Kardeş, kurban olum. Hayşe gibi. Ona göre de yani mesela şey oldu günler. Hadi de danışma ha. Hadi. Hadi. Sen hangi inanmasın da? Adam. Azerbaycanlı da yanımdaki. Helali. Özbe yakışma. Çok sağ olun. Siz de. Sağ ol. Bəsdir də, Qabil nədir? Bəsdir də, 100% mənim söhbətim gedib, ona görə mənə görüb şoka düşüb. Gözdə paltonu göstərəm. Paltonu göstərəm, bəyənəndə kim bəyəndə? Düzü biraz uzundur, amma kestirəcəm. O gün kim var idi canlıda, bayram göndərdiyə raketlə bir yerdə reklamı. Gəyərəm gözüyüm. Soldurdum çiçeği. Sen de tezden çiçeği. Kapan ya bir yerde dayanmış. Bir yerde dayanmır da. Dedim okşuyor. Kızlar. Hazır mısınız? Atmışsan bura,
model kızlar olur. Aslında terliler olar. Nasıl kızlar? Biraz uzun ama gözüm biraz uzaktan çekey. Gel. Biraz eteğini kestirirəm. Çıxıram şəhərə. Soyuq əllər isti ürəklər. Bir damcı uzundur. Bunu buradan eləyir. Ala, qardaş, nə qədər isti yatırsan isən? Biraz buradan eləyirsən, bax buradan. Belə. Sıxırsan. Yaraşdı mı saçda belə? Soldurdun çiçeğimi. Beceremedin. Bir dənə qəşən video çəkirsən. Oba. DJ, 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 U. Very, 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 very good. Qəşəndir. Altdan bir dənə qəşən bax, belə şort almışam. Bir dənə qəşən kofta almışam. Üstdən də bu, bir dənə də bold. Açki. Sunka. Oluruq şəhərin ən istinli qızı. Qızlar zo. Hə? Görün, bacınız necə dəyişiləcək. Ağzınız belə qalacaq, bax. Kəstirmə, çox uzundur ye, çox uzundur. Çox uzundur, təzə gəlin paltosuna oxşuyur. Ruu, necəsən? Çayam, qışda gedəsiz. Qızlarına rahat, oğlanla. Mən dostuyam, tamam mı? Türkcə danışma, anan özsün, tamam. Kızlarına rahat, oğlanına rahat, onlarına rahat. Geçen ne? Çok istiyorsan bazıları. Ne kadar çok istiyorsan. Uyunugu bonu yununu nunu onu yunun bolacı. Allah balam tatlı. Sen de bir tane geçen böyle palito tapıram. Mama bala dest. Geçen sen de bir tane geçen kara koca şey. Sen geçen başka cür giyindireceğim. Bu rehte palito varındı yoksa yok sen kurt kombali. Sen de geçen bir tane açki. O kataloglarda uşaqlar giydirir görmüşüm. Bir tane geçen kara şortikim var. Mama kimi qara da bir dənə kofta. Sənə də bir dənə bolt alırıq. Gedirik soyuq əllər istə ayaqlara. Çıqqıdı, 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 çıqqıdı. Buyurun ay qardaş, kim idi? Gedirəm, gedəsi yerim var, üzürü sayın. Sonra qoşularıq. Rəhmətə gedən var qardaş. Allah rəhmət eləsin. Gecənin bir işıqlı sabahı var. Düzdür. Sağ olun ay qardaş. Siz sağ olun. Sanki de. Az yox yalandan deyirəm ki çox tərəfə. Təzə şubalanda mən. Qonaq da gedirsən çıxartmırsan evin içində. Elə adamlar var ey Quran haqqı. Harada oturur bundan oturur. Biz bildik daha da təzədir. Ay Allah. Şüdüm az qoy qalsın elimdə. Mən balaca şir istəyirəm. Ya da böyük şir var ürəkdən. Ürəkli şir adın da mənə. Mənə də balaca. Paltonu ucun bayram var idi. Qoşulmuşduq misafirə. O satır şeydən. Sədərəkdə yeri var. Topdan satış edir. Oradan göndərdi o dünənki köynə ilə bir yerdə. Qəşəyində. Biraz uzun çıxdı. Sabah apar verəcəm dərzi. Onu kəstirim. Qəşən bir damcı. Yollarına çiçekler mi düzeyim kara? Buyurun. Geç. Evde selamım. Ay Allah bu karanlık. Ay Allah bu karanlık olur ay Allah. Mən kime deyim ödərdimi? Hara gedim ay Allah. Neyneyim ay Allah. Neyneyim ay Allah. Çok sağ ol. Bəs düş aşağı. Sən düş aşağı. Düş get yerimə. Düş, düş, düş. Düş. Səni çox göstərmirəm mən canlıda. Düş. Düş də, düş. Düş get telefonuma baxana qurba. Bax indi bağlayacağım ha canlını. Düş. Çox sağ olun. Bu kimdir? Çox sağ olun. Bu kimdir? Xalam qızı. Necəsən? Kim qızı? Xalam qızı. Kimdir xala qızı? Sən. Harda? Xalam qızsan, deyilmi? Başa çıx, sağ ol. Mənim xalam yoxdur axı. Nə oldu xalam qızın, nə olmaz? Ay. Nə oldu var xanım? Xalam qızı olmursan mənim?
Oldu kardeş. Koyarım ağzı bunun üstüne bir tane. Talihan azı Kur'an hakkı. Ankara, yani Ankara veri. Gedənin dalıca neyiniyim? Gedənin dalıca bir daş. Üstüne de yazırsan yolun açıq olmasın etayı kardeş. Denen yazıram SMS'i görmürsən. Axtarıram zənglərimi qəbul eləmirsən. Başıva daş, harda sanaya uğraş. Qədir verdim bilmədin. Ay uğraş. Yollarına çiçekler mi düzeyim qarağız? Ayalım, atışka matışka gidelər mən sizə yatıra qurum. Belə oğlanlara mən iğrənirəm də. Buna bak. Rəman, axşamı xeyir. Axşamınız xeyir. Almanya kəşfətindəsiniz. Valla, mən bilmirəm heç hara keşfetindeyim, inanırsam. Valla, mən Almanya'da qoşuluram. Yox, Almanya'da qoşuluram. Gördüm ki, Almanya keşfetinde canlı da sona göre attım yani. Dedim, bu nedir o fikir? Necə? Mənə takip edirsiniz. Siz mənə çoxdan takip edirəm. Bəlkə ona göre keşfetime düşmüşəm. Bilmirəm, yani gördüm Almanya keşfetinde sona göre attım ki, bir salam verim, sonra sağollaşım. Çok sağ ol. Ders oxuyurdayım. Yaxşısız mı? Ders oxuyuram, ders deyirəm. Yaxşısız mı deyirəm? Nə dərsi? Almanca öyrənirəm, Almanca. Hə, elə. Laf yaxşı. Kursa gedirəm. Laf yaxşı. Özür yaxşısız mı? Şad oldum, valla. Həqiqətən şad oldum. Yani, çox sağ olun, şad oldum. Sizin çox gəlirəm. Yaxşı edirsən, çox sağ olun. Allah razı olsun. Siz de sağ olun. Hörmətli artı olsun. Özdən müqayətən Allah'a emanet olun. Sağ ol, ay qardaş. Sağ ol, əzim. Sağ ol, sağ ol. Var ol, çox sağ ol. Ey, oynatdım, ben sizi bağışlayayım, bağlayayım. Eyviyorum. Yolun bilmirəm. Bir dakika, ben çıxardacağım. Okur, Rəşad çoxsa mədəni insandır, hə? Ama saçma deyil, yo. Təsəvvür oturmuşsan, Facebook'da bir oğlanla tanış olmuşsan. Ya da nə bilim, Adnest Klasnik'de. Nə də nə bilim, haradasa. Gedirsən görüşə, bu sənə nə şəkillər atıb, bəh, bəh, bəh. O da öldü ama, belə atıb, boydan yox. Neyse, gelsen bir otursan bir yerde gelir. Vay, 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 vay. Bu boyda. Saç şirin çayla tolkasını yapıştırır alnına. Ölür amatım. O vaxtı, ben bir tane oğlanla tanış olmuştum. O vaxtdan danışıram, 19-18 yaşlarımdan. Neyse, indi bir telefonla tanış olmuşluqdan, hamımızın yediği poxlardı. Bir tane oğlanla tanış oldum. Bacım, bu istə yatanlar bezdirmədiyi məni, bezdirdiyi məni Quran haqqı. Çox sağ olun. Azan xoduna. Canlıma baxır orada. Necə girdin mənim canlıma? Bu uşaq məni şoka salır, var yoxuna nə elə. Qayd eləmsən məni. Bir ağ dediğim sözü kayd edeyim. Neyse onu danışırdım. Ben bundan danıştım. İndi o vaxtın kızları elə etdi. Deyirdim ki bir ay olsun, iki ay olsun görüşək. Hələ tezdir, hələ tezdir, hələ tezdir, hələ tezdir. Danışdıq, danışdıq, danışdıq. Tülban kimi bağlandıq bir-birimizə sonra. Tabi yer elə bunu bəri başdan gördü. Da daş sənin başı. O vaxtı da elə idi axı, dedi, nə bilim, birimiz yaxamıza dedi, qərənfil taxarıq, nə birimiz nə bilim nə qararıq, giz-giz o vaxtı, belə tanıyarıq bir-birimizi, göl şəkil zad atmırıq, səsdən danışırıq, elə tanışırıq, tərbiyəli ədəbli qızlarıq. Axıra yaxın şəkil atdıq ama, belə. Getdim gördüm ki, o deyil. O deyil də yəni. İnsan hayal kırıklığına. İndi elə şey qalıb, indi inanma elə şey qala, hə? Bu
tema tanış gəlir. Allah haqqı mənim başıma gəlib bu Quran haqqı. Haqqı eləmişəm. Bu tema tanış gəldiyində kül sənin başıma vaxtı hamı edirdi də bəyquş. O vaxtın qızları çox vaxt telefonla tanış olur da. Bir iki, iki ay, üç ay danışırdı, üzlərini göstərmirdilər, yazışırdılar ancaq. İndi deyə hər şey qalxıb, internet, cəmaat, insanlar. O vaxt MMS ilə cəmaat bir-birinə şəkil atırdı. Allah. Gözəl qıcı qız axtarım. Mən yalan danışanmaram, mən elə də tanış olmuşam. Salam, sabahınız olsun. Şükür Allaha, əleyküm əssalam. Mən yarsam bu arzu ləmə xarım, mən sənə sağlayam. Bu arzu çatdım, çox şükürlə hamurum. Necə, qardaş? Aşitmədim, ev Allah nə deyirsiniz? Deyirəm, arzumu idi sən canlı yayma qoşuram, o da şükür Allah'a arzuma çatdım bu önlərim. Hə, nə yaxşı, mənlə idi arzunuz. Çox sağ olun. Hay, mən sizin həqiqətən fanatizəm, mən çox izləyirəm sizi. Ay, çox. Maşallah, maşallah. Allah hala verib da sizə maşallah, bu dil bilir. Hə, çox sağ olun, çox sağ olun. Nədə xanım? Bir dənə ləmaxıcı bizimlə yapmasa yer. Vaxtı zanıramsa. Qardaş, kalonkan yanında oturmuşsunuz deyə səsiniz qırıq-qırıq gəlir. Bu qardaş da belə yola saldıq. Çox sağ olduğumuz əgəm. Mənə nəsə olub? Master baby. Baby master. Çıx çölə deyirəm bu saat, çıx çölə. Həyəcanlıyıq, bu oğlanlarda nə demə, ləman fanatlığı axır vaxtlar, qorxuram həqiqətən. Siz Allah, siz də hiss eləmirsiniz qızlar zarafatsız. Yoxsa mən elə gəlir, homonominasyon görüyorum qaliba. Sən böyüməyin, yaxış. Yox. Sənin başqa yaxış böyüm. Hə? Qoy arasın qama. Peki, misafirə qoşlasız, biraz mırtlaşağın. Yollarına... Bir dəqiqə, şən yemək qızdırım, qoy yeməyimi qızdırım. Bir dənə çayımı qoyum, ona kimi kimisə qoşum ləli önlən. Peyzir əmək gizgiz istəklər atılır. Mən də açmışam, əmək. İndi yemədin sən. Homonominasyon görüyorum. Neçə saatdir canlıdayıq? Neçə saatdir? Saatı niyə göstər? 3 saat 12 dəqiqədir canlıdayım. Hələ bağlayıb açdıqlarımı demirəm. Toplam 6-7 saatdir buradayım. Halalca oturmuşsunuz məndən valla. Halal olsun, güzədə yoğulub. Hə, onu deyirdim axı. Mən yazıq, mən bədbaxt qızlar. Yenə kim mənə sandıq attı, nə attı mənə? Qaydı aç. Rəşad mənə Allahdan. Qaydı aç. 2 minim ora qoyunca mənə atardın da, ay qardaş. Açdım qaydı. Dürü, dürü, dürü. Evlənək toyu sən elə. Dur, fızqırt çıx çölə. Çox sağ ol, Rəşad. Sən mənə hər gün xəcalət verirsən. Qaydı. Ləman, qaydı aç. Açmış. Açdım da, heyecanlandım. Donmuş ha. Donmuş ha. Rəşad. Yazıq uşaq bayaqdan jeton atır. Gedib mənə görə. Maşın niyə belə gəldi? Dondu ekran. Rəşad, çox sağ ol. Ay Allah, ürəyimə qurban, yazdıq uşaq görsən. Bayaqdan jeton atır mənə. Səsim gəlmir. Səsim gəlir.
Uşaqlar hamı Rəşad ürək yazsın. Rəşad ürək çox sağ olur Rəşad. Yazıq uşaq bayaqdan atır-atır getdi, yüklədi, gəldi. Sağ ol Rəşad, əziyyət çəkdin, halal elə. Çox sağ ol ay Rəşad. Rəşad deyil. Adəb, mən bunun adını niyə səhv oxuyuram? Rəşad baxı. SS-di. Profil biz oxşayır. Üzürlü say qardaş. SS, çox sağ ol. Rəşadla qarışdırdım. Rəşad da bayaq atırdı üzürlü say sən bəncə. Heç kəs Allah biabır eləməz. Çox sağ ol. SS. Hə, bu SS mənə həmişə atır. Qardaş deyil. Qardaş sənə demirəm. Deyirəm çox sağ ol. Dərd işte, mən hamıya qardaş deyirəm. Niyə elə deyirsiniz sizə qardaş deyəndə nə olur? SS qızdır. Hə, SS çox sağ ol. Thank you. Donursan. Çünki mənə sandıq qoydular. Ona görə sandıq mənim canlımı dondurur. Dedim qoymayın da sandıq, nə olar? Sandıq ay qardaş. O sandıq ora qoyunca mənə atardın da qardaş. SS kalp təşəkkürlər. Çox sağ ol. Cibin dolu olsun. Allah başından tülsün. Necə eləyim, nə eləyim deməyəsən. Ferrari yox, Ferrari sən necə deyirlər ona? Neyse dana, yəni belə olsun. 07-də şey mağazin yolu. Çox sağ ol. Ən bomba qızlar sənə qismət olsun. İndi bilmirəm qızsan oğlan. Sən təşəkkür ediyorum. Minnətdaram. Çox sağ ol. Allah başından düz. Şala hamı yazsın SS ürək. SS ürək. Görsən uca öyrəşibləri. Qızsan. Az sənə qurban olum. Az. Fiyaqdan bunu ded ana. Az sənin daşın düşsün qaynanabın başına. Az sənin daşın düşsün baldızıbın başına. Bilirəm, sən həmişə mənə atırsan, səhifə tanış gəldi. Ona görə dedim ki, həmişə atırsan, bilirəm. Sən səhifəndən Rəşadın səhifəsi eynidir. Niyə elə qoymuşsunuz profil şəklini? Hə, qızlar, bayaq Rəşad da hədiyə atırdı. Yoxsa mən onun adı niyə Rəşad oxudum ki? Səni elə bir evə qismət olasan ki, bacı. Elə bir evə qismət olasan ki, bacın özsün. Oligax, çox sağ. Necə eləyim, nə eləyim deməyəsən, qaynana baldız üzü görməyəsən. Ər nazınla oynasın bacı, bir dənə qoymasın soyuq sudan əlvi isti suya soxasan, bacın qurban, çox sağ ol. Can, sənin ürəyivə qurban, qızlar mənə belə çox istəyəndə elə sevinirəm ki, görürsünüz. Belə jesti qızlarım da var, mənim Allah haqqı. Şəhərə çıxıb ardası otururam, mənə yemək sifariş edirlər. Bir də görürsən, harasa gedirəm, daldan gəlib qucaqlayıb, yəni belə də boynumdan gəlib qucaqlayıb öpürlər. Elə sevinirəm onda Allah haqqı. Yolda məni qaşdı qabaqlı görəndə, qızlar, utanmayın. Mən ümumiyyətlə həyat yolda eləyəm. Özümdən asılı deyil. Amma gördünüz, yaxınlaşın, narahat olmayın. Şəkilcət çəkdirək. MM, çox sağ ol. Çoxsu məndən çəkinir, elə bilir qaş qabaqlayan, acı cavab verəcəm. Yoğun narahat olun. Belə hədiyat minlə görmür. Ay Allah, sandıqdan götürdüklərim vura attılar. O sandıq istəsə mənə atardı. Mənə 2000-li sandıq gələndə elə bilirəm, ürəyimin başına nəsə sancırlar. 31-dəyir uşaqlar. Çıqqıdı, çıqqıdı. Nənarımız duman kimi duruldu. Qatarımız duman kimi qırıldı. Əlindəki qapqara gün yoruldu. Yazın. SS ürək. SS var ol. Yazın. SS Allah artıq eləs. SS başından tölsün. SS, SS yazın. Yazın. Ekran doldurun, sağ ol deyəyin. Nə istəyirsən? Canım azızlar istəyirəm. Takib elədim səni. Düz oxumadı, amma nə isə. Az o mahnını mən haçan düz oxumuşam ki, o mahnının mənasını bilirəm ki, mən. Burası da oxuyuram da, söz olsun. Çox sağ olusu da o, bə. Davay hamımız alfənə qoşulsun, söhbət eləyən uşaqlar. Əlməhdiyə bax, qızları görüb gəlib. Qızlar zor, əlməhdi var. Al da. Qızları neyini alıb qaçıb ey bura. Bilirsən nədir o? Soldurdun çiçəyimi. Zazıq qız hədiyəni peşman oldu yatmağına. Niyə çox sağ ol deyirik? Ay bacı, kimsə 5 manatından, 10 manatından, 20 manatından, 100 manatından keçmir. O qədər pul verib hədiyə alıb, dəstək olub. Biz olmasa sağ ol deyək də. Bu kimdir? Bu nəyisi? Axşamın xeyir. Axşamınız xeyir ay qardaş. Sizə qurban olum demirəm. Pis mənada yox. Belə canlı açanda nə olur qardaş? Bilmək istəyirəm burası. Necə?
Yani böyle göz şekli koyup. Her bir şey olduğuma göre böyle koymuşam. Ha, başa düştüm ya, o mənada demirəm. Yani mən canlı atarımsa atarım, atmaramsa atmaram da. Yani icazə verirlərsə atacaq. O mənada soruşam. Yani darıxırsız deyə bilə açırsız. Var, yani ona görə. Növbədə iyi, ne, niyə? Sərəşim o yaxıda. Hər bir şey siz harada? Ay qardır. Yaşmada. Nasıl yaxşı? Vay siz, qardır. Bəli. Siz gözlər bizdir, qardır. Bəli, bəli. Bak yaxşı, Allah sizi var eləsin. Allah işimizi avan verəsin. Oynamıram, çox sağ olun, qardır. Yaxşı. Yalan deyil. Bilirik. Koyuna oxşayıram mən. Onu deyirdim axı sizə. Hər dəfə demək istəyirəm, kimsə istiyatır qalır ürəyimdə. Bilsizdə mən sizdən hər şeyimi bölüşürəm, qızlar. Deməli, mən yazıq, dördüncü ilə yaxın da ayrılmışım. Şeytanın qıçını qırdım, dedim yazıqam, qoy heç o. Heç olmasa, qoy ildə bir dəfə, ayda bir dəfə mən də sevilim. Alınmadı. Bəxtim yoxdur. Ne oldu? Canıma zar oldu. Çok sağ ol, çok sağ ol aşkım. Niye alınmadı? Ne bileyim. Boş ver ya. YouTube'da kanal aç. O mənə hamı deyir, YouTube'da kanal aç. Pul kazan. Mən lom kimi oturmuşam. Mən niye aça bilmirəm YouTube? Tutuzduraram, hə? Ay bala, nə Paşayevi? Xəstəsiz siz, nə Paşayevi? O Paşayevi yazan anasını söyləyəcəm ha burada. Xəstəsiz siz. Bədbaxtdılar e bunlar. Bunlar yəni kimləsə video çəkib canlı açmaq olmur e Quran onduz. O dəqiq yapışdırırlar. Yaxşı ki Vaqa evlidir, yoxsa onu da mənə sırıyarsınız. Allah üzümə baxıb. Üzümə baxıb Allah. Yazıqca. Mən nəmişə demişəm ki, mən TikToker oğlandan heç vaxt sevgili olmaram. Ram, ram, ram. Mən tipim başqadır. Ciddi, az gülən, az danışan, əsəbi. Belə bir şeylər. Nəsə də yəni, belə bir şey. Məni tərif elədin. Nə bilim, nəysə də, nə qısqanc, əsəbi, dəli. Belə, belə. Oğlan nə olmalıdır, day qızlar. Əslində, sevən qısqanar, sevməyəndən bir şey getmir, amma şey olmalıdır. Yoxsa ki, yaz, vaxtım yoxdur, ya yatıram, filan yerdəyəm, bəsmən yerdəyəm, özləri lazım onda yığır, özləri lazım onda axtar. O istək deyil, eləsinə başınızı ağrıtmayın. Özünüz öyrəşib, özünüz pis olacaqsınız axırda. Yol yakınkən bağlayın. Maço erkek, evet. Ba, niyə söhürsən burada, Əmdullah? Niyə söhürsən konserva qapağı? Ba, niyə söhürsən anası mən deyən? Oturmuşam, sakit söhbət edirəm də. Niyə söhürsən, Əmdullah, hə? Corabıma, ba, corabımın iynə möhtac qalasa. Niyə söhürsən, ba? Dözük! Zəçib ol. Buy, yapışıb bura. Hərbiçi səndən danışır. Niyə? Nə dedim ki? Oyun oynamadım ona görə. Elə hamı məndən danışır. Qoy bütün aləm səndən danışsın. Biri-biri biz təzədir ya. Təp təzədir Allah haqqı. İndi geyinmişəm. Birisi canlı açmamışdan qabaq.
Hər gün sentyabrda da. Oğlanlar yalancıdır, bəli. Oğlan sənə saat 12 birə işləmiş radələrində. Retk-retk olar ki, yatar o. Mümkün deyil o, yatmayan adam sənə 12 bir radələrində və yaxud da heç bir olmamış, 12 olmamış yazırsa ki, yatıram gecən xeyrə, bil ki, onun nəsə poxu var. Mən sənə əminliklə deyirəm ha bunu. Milyon faiz deyirəm ha sənə bunu. Və gecə girib WhatsApp-a 4-5 arası girirsə, bil ki, oğlan hardansa gəlir. Və yaxud da hardaydısə işini bitirdi. Yatan durmur. Dursa da WhatsApp-a girmir. Özünü yandırmır. Eləsinə dəyər verməkdənsə, özünüzə dəyər verin. Özünüzə. Maşınalı evlənək. Baş üstə hansı maşından istəyirsən? Oğlanlar hava gülürlər. Sərfi, ana. Düz deyirəm, hə? Ay, zənə qəmlı. Olar bir sən nə fikirləş? Əşi, istədiyimiz bir yerdə, gedək kefimizi çəkək. Falan kəssi də yığacıq danışacaq. Anla, kirli bizim başımıza. Kirli bizim başımıza. Kül. Sən nə qədər maraqlı, çox sağ Rəşadı sevirəm. Yaxşı elirsən. Biz qızlar yazırıq. Filan kəs sevirəm. Gel birdən oğlan yazır. Filan kəs sevirəm. Bicdiyimiz olmadı da. Bədbaxlar. Bicdiyimiz olmadı. Yazdıqlar. Birinlə danışan kimi car çəkin aləmə. Kül başımızın ortasında. Camat beşiklə danışır. Boyumuzu yerə soxum. Heç bildirmir. Kül başı var. Rəşadı sevirəm. Lə. Mənə kimi bicdi olmadı. Bədbax. Mama səni bilir. Məni bilir? Mama mən nəyəm ki, ay bala? Adımı çıxartacaq bu uşağı mən. Tanış olan kimi gedirik səhərsi gün patır. Az xəbərim var, bir dənə oğlanla tanış oldum. Elə mehrimanlı bütün gün danışırıq, yanışırıq şəhərə, şəhərə. Patrıqada az yaxşı, necədir? Qoy rey sənə oradan, mazarlığın. Patrıqaya danışandan sonra görə oğlanı zəyət atacaq. Buyurun. Hə, başa düşdüm, başa. Oynamaq istəyirsən, okey. Bura yetimlər ozağıdır, ay qardaş, xoş gəlmişsən. Qardaş, səni verənə qurban ol, xoş gəlmişsən. Oynayaq. Qəşən oğlandı, hə? Çox qəşən oğlan. Ha, okey. Mən də. Eyni gündəyik. Bu getsin. Vallahi. İyi ay kardeş. Mənə bir dəfə taxıdılar, bir dəfə də çıxartdılar. Vsyo. Başa salmasam indi atamın xarabasındayam. Necə? Takip atım. Hə, okey. Baş. Hə. Yaxşı. Duruq-duruqa. Uje duruq-duruqa. Attım. Valda. Elə bildim deyə subaysan, deyəcəkdim getmişəm, qayıtmışam, bir dəfə tağıb, bir dəfə çıxartmışam. O minə rubyoluqdayız, ona görə da sarıda deyilmiş takibat.
Yavaş yavaş öğreneceğim. Geçer oğlan. Çok sağ olun hediye için. Ha. O yetime datın arada sevinsin. Çok sağ ol. Üzgün, çok sağ ol. Çok sağ ol, çok sağ ol. Yanından da olsa dedik geçsin. Kaydatın oğlu. Subay da der subaya. Birinci koşlanda soruştun der subaya. Ay yüreğim o cedib bizi tərşid. Qurban olum Allaha görsən mi? Ona görə hər halımıza şükür eləyək uşaqlar. Yazıq danışa bilmir. Allah bilir nələr demək istəyir indi. Burada kızlar yazır ki sənə. Güzel gözler var ha. Kayda atacağım mütləq bak. Nə kaydı zəriş. At da ona da yatacağım nədir? Ay yüreğim o gedib bizi. Çok geçen olan da çok. Kaş bizim sevgililerimiz de lal olardı. Danışmayaydılar. Danışıp ne ayrılırlar güya? Hayf deyil. Oy benim. Sevindi can. Sıçtı ağzıma çok sağ ol. Taka. Oy. Allah sen sevindirsin. Ha, bugün yetimleri sevindirmişim inanırsınız ama mənə, hələ mən yetimi sevindirən yoxdur. Hələ benim ağzıma pox koyan yok. Mənim kızım 8 sinir telefona bakın. Elə bir 20 yaşı var. Bu ne dayı mama? Təzik ölçəndir bu. Evde bu ne? Bu ne dayı uşaqlar? Bu ne dayı? Avtobus şeyini oxşuyor. Bu arvat ne geldi soxurda bu evde. Ne bileyim valla. Ne gün de sen. Xam sizin kızınız var xanım. Kızınız varsa mənim kim olsun ay xanım. Xam sizin kızınız var. Bugün ne güzel görsün Rabaz be. İçi qurtlamış biri gelmeli daxı. Görəydik sən də bir günübü. Bir sən də bir günübü görəydik Allahın altında. Ey gayri köpək oğlunun kızı. Kıçının arasından kamaz keçir, mənə bəyənmir, dümsük. Qurana and olsun, plastirindən uşaqlar oyuncaq düzəldir. Onu oxuşursunuz bəzi kızlar. O burada qatıq-qatıq yazanlar. Dal büzülüb, ayaq belə. Elə bir sən o kartoşka alırsan, hep baş bədən bilinmir ardadır. Onu da oxuşuyursunuz. Mənə bəyənmir, bəyquş. Əmdullah. Beş qarın doğub elə bil. Kaydı tez as. Nə kaydı yaz, sən də astıraşdır. Kaydı aç, tezləm. Açdım. İndi deyəcək bağla.
Həmişə belə sevindirirlər məni. Kaydaş dedi, yoxsa kənanaş dedi o. Atırsız atında, allatmayın da məni. Allah ki, qətrimə dəyirsə, çıxıb gedəcəm buradan 1 saat 52 saniyə. Şu yalandan yazanda nə olur? İndi də bağla. Atıram. Sən deyirsən, atırsan, sən mənə hədiyyə atmışsan bir-iki dəfə. At. Yox, xəbərim yoxdur gözdə. Ki, söhbət edirəm. Mama sənin səsindən necə yatır? O tərəf duyur durduğunu. Nə oldu da, qayıt bağlandı. Üşüdüm. İf soyuqda üşüyüm. Allahdır yeməyi görsən mi? Ümid verirlər sənə. Ha Allah, elə incəyirəm ki, sürəm Allah, pis oluram. Mən kim Allahdır, Allah and olsun. Yalandan zarafat salladırsa mən. Mənim qəlbimi qıran həyatda xeyir tapmır. Valla tapmır. Mən çox pis şeyim var, zarafatsız, elə pis şeyim var. Bir adama nəfsim attımsa, füsü. Bağladım atan da öyle, yalan deyir. Sondurdum çiçeğimi bəcərəmədin. Neyse, İyi qardaş, sən Allah Wi-Fi yüklə sonra gəldə, sən ölənlər bin coğru. Azər, çox sağ ol, Azər. Sondurdum çiçeğimi. Azər, necəsən? Burada takipdə yoxsan ki, sən. Azər, sağ ol, Azər. Varsın. Sağ ol, Aziko. Azər, borca şirin olmaz, mənə təzə şirdən atardın. Ya da yox olmaz. Mən söz vermişdim, amma atmadın, Azər. 15-ini keçmiş. Yox, keçməmiş. Yat, Ləman. Yatmıram. Zəhləm gedir bundan. Ölürəm elə sən üçün. Əmdulla. Yalandan mən qaydaşdırdı, işin atmadı. Salam qız bürcü oğlan haqqında fikrin. Qız bürcü oğlanlara apartulla. Azər, çox sağ ol, Azər. Bunu atınca bir dəfəlik fırrat da bunu. Onu biraz tırkalayanda atırıq, ona görə deyirəm. Onda tırkaya getmək var. Yedə bir dəfə gəlirsən də. Bu belə üçdən səndə. Atacaqdım, niyə bağladın, şir atıram aşda. Atan atır da. At, uşaqlar qayd eləyəcək burada. Mən indi qız bürcüyəm. Pis insan olmurlar, amma qız bürcü oğlanlara evlənməyə meyilli olmurlar da, gəzməyə meyilli olurlar. Evlənəndə də arvadlarını lüt gəzdirirlər. Onlar elə şey pis baxmır, sabrimenlidirlər. O qaydaşdıran bu yaxçı qız kimi aşdırır. Gəldi, maşın attı, çıxdı, getdi. Gördünüz, SS-i. Elə qaydaşdırırlar. Yalandan mənə aldatmayın. Yollarına çiçəklər mi düzəyim? Qara qız bir eynində yanağından öpəyim. Qara... Mən şeylər haqqında məlumat, bürclər haqqında məlumat vermirəm. Prosto soruşdu, dedim. Bət dedə, bəs balıq, bəs buğa, bəs andır, bəs şıntır, bəs əqrəb, bəs nə bilim nə. Astrologam mən. Tövbə ya Rəbbim. Ən gözəl astroloq oğlanlar da həyatda. Basırlar, bağlayırlar. Püləsindən nə qədər istəyirsə. Androloq da xanımlardır. Öldüm, etay. Vallahi da astroloq oxşuram oradan baxanda. Astroloq da astroloq nədir? Qarayev, çox sağ ol. Sondurdun çiçəyimi bəcərəmədin. Özünə hörmət elə. Bir dəqiqə. Bir dəqiqə, zəhmət olmasa. Emin Zeynalov. Gedirdim dağ arası. Gördüm Emin Zeynalov parası. Dedilər Emin Zeynalov neçiyədir? Dedim yanı balalı keçiyədir. Emin Zeynalovun anası quş idi. Arvadı bəy quş idi. Xoşun gəldi Emin Zeynalov. Götür yapışdır boynuvun dalına yat. Dur vızqır çıx çölə. Özü və hörməti sən eləyərdin ki, bu qədər adamın içində o sözü eşitməzdin.
Gör indi özünə hörmət necə olur. İndi gedə bilərsən. Buyur, buyur. Xoşdur, xoşdur. Nə, xoşdur. Hər zaman buradayıq. Pazdanmaq istəyən, boynunun dalını qaşıtdırmaq istəyən gələ bilər. Unbelievable. Xoşdur, xoşdur. Mənə hər zaman xoşdur. Qaşqaldıq. Əzrar, mədə ya. Beyquş. Bəlkə də hər fəsil səni son ümid kimi pazdıyacam. Çox sağ ol, bəlkə də. Bəlkə də qabağıma çıxdığına görə hər zaman səni mazdıyacam. Bəlkə də, bəlkə də, bəlkə də, bəlkə də. Bəlkə də bir gün. Açıqı taxıb özünü Şəfiqə xanım oxşadır. Bəli, Azərbaycanda kim açıqı taxırsa özünü Şəfiqə xanım oxşadır. Bəli, oxşadıram.